Fən televiziyası və anonslarla biz tanış olduq. Telesəhər isə davam edir. Həmkarım Valə və mən Tofiq. Biz indi danışacağıq vacib bir məsələdən. Vacib məsələ bilirsiniz nədir? Adətən heç fərqinə varmadığımız, amma əslində isə orqanizmimizə xüsusən də dəriyə təsir göstərən bir məsələdən. Şuadan, telefondan, hansı ki tez-tez istifadə edirik. Bəzən hətta elə məqamlar olub ki, məsələn, qoymuşam belə sinənin üstünə, yuxuya getmişəm, xəbərim olmayıb ki, üstündədir telefon. Amma əslində onu dəriyə... Dəriyə təsir etdiyini sözünüzü mən eşitməmişdim, birinci dəfə də eşidirəm. Amma belə bilirəm ki, məsələn, həm beynə təsir eləyir, yanında yatanda saxlamaq olmaz, şualanmanı. Amma şualanmanın sırf dəriyə təsir etdiyini bilmirəm. Onu bilmirsən sən, indi bax, sujətdə biləcəksən ki, onun nə dərəcədə dəriyə və orqanizmə təsiri var. Gəlin, birlikdə bax. İngiltərənin Süreyya qraflığının 29 yaşlı sakini Bianca Knight kosmetoloji şirkətdə işə başladıqdan sonra orada olan bəzi testlərdən keçib. Nəticə onu təəccübləndirib. Üzündə qırışların artdığını hiss edən qadının dərisini vaxtından əvvəl yaşlandıran telefon və kompüter şüaları olub. Test insan dərisinə yalnız ultrabənövşəyi yox, həm də göy işıqların mənfi təsir göstərdiyini üzə çıxarıb. Hətta kosmetoloji mərkəzin araşdırmasına görə kompüter və telefon işıqları ultrabənövşəyi şüalardan daha zərərlidir və daha dərinə nüfuz edir. Bianca Knight bundan sonra evdə belə şüalar onlara qarşı krem istifadə etməyə başlayıb. Daha sonra təkrar analizlər müsbət nəticə göstərib. Mütəxəssislər bütün kompüter və telefon istifadəçilərinə təkidlə qoruyucu kremlərdən istifadə etmək məsləhət görürlər. Çünki telefonu üzünüzə yaxınlaşdırıb danışdığınız zaman şüa vasitəsilə bakteriyalar üz dərisi ilə təmasa girir və yanaq nahiyəsində qırışları dərinləşdirir. Telefonun ekranını mümkün qədər üzdən aralı saxlamaq lazımdır. Dərini axşam təmizləmək və kosmetikanı silmək üçün adi sudan yox, kosmetik süddən faydalanmaq daha məqsəd uyğun sayılır. Sonra təmizləyici maddəni dəridən xaric etmək üçün ilıq suda isladılmış xüsusi süngər, birdəfəlik pambıq disklər və ya İlıq kompreslər münasibdir.